Azərbaycanlı əsirlərin 1994-cü ildə İravandakı xəstəxanalardan birində öldürülməsi ilə bağlı faktlar yayımlanıb. Bununla bağlı detalları sosial şəbəkə istifadəçilərindən biri öz profilində paylaşıb. Qeyd edilir ki, 27 il əvvəl əsirlikdə olan 23 Azərbaycanlının hamısı Qırmızı Xaç Cəmiyyətinin siyahısında yer aldığından, ermənilər məcbur qalaraq öldürülən 8 nəfərin nəşini Azərbaycana təhvil verməli olublar. Onlar iddia edirdilər ki, sözü gedən şəxslər güya qaçış zamanı öldürülüb. Ancaq Böyük Britaniyanın Dundee Universitetinin patoloqu Derek Pounder bu iddiaları təksib edən faktları sadalayıb. O bildirib ki, öldürülənlərin üzərində işgəncə izləri var idi. Onların altısı birbaşa başlarından atəş açılaraq öldürülüblər. Üç nəfər isə öldürülərkən, tapançanın lüləsi onların başına dirəndikdən sonra atəş açılıb. Əskərlərdən biri yaxın məsafədən sinəsinə atəş açılaraq öldürülüb. Qeyd edək ki, Azərbaycanlı əsirlərin işgəncələrlə öldürülməsi ilə bağlı bundan öncə də bir sıra faktlar beynəlxalq ictimaiyyətə məlum olsa da, cinayətkarlar hələ də cəzalandırılmayıb.